Sentyabrın 5-i saat 01:35-də Ermənistan silahlı qüvvələrinin bölmələri İstusu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstusu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Muğan TV-yə Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb deyə nazirlikdən qeyd olunub. Röya Ağayeva, Cavid Əhmədov, Muğan TV.